She works the nights by the water. She's gone astray, so far away from my father's daughter. Yaxşı keçir təlim toplantısı, hər şey yaxşıdır. Əsasən fiziki hazırlıq üstündə keçir məşqlərimiz, yəni ağır keçir, düzdür. Yəni 3 dənə yollaşlıq oyunu oynamışıq. Düzdür, ikisində məğlub olmuşuq, birində isə oldu. Yəni buna baxmayaraq, yəni pis oynamadıq məncə oyundan heç birini. Yəni, yaxşı oynadıq. Yorğunçuluq var biraz, yəni ağır keçir məşqlər. Ona görə düzdür, bəlkə də onun da biraz təsir oldu nəticələrə, amma deyər, bu bizim xeyrimizədir, yəni ki, yəni inanıram ki, çempionatda artıq daha yaxşı olacaq, yəni olaraq da kimi tam hazır olarım. Yəni bu dəqiqə hər şey yaxşıdır komandada, yeni oyunçular da gəlib, yəni hər biri yaxşı oyunçulardır. Yəni biz də bunun üçün çalışırıq ki, tam hazır olaq çempionata kimi. İnanırım ki, yəni, yaxşı olar məncə. Düzdür, yəni Qarabağ mənim klubum olub. Yəni çox yaxşı vaxt illərim keçib orada, yəni 2 il orada oynamışam. Yəni Qarabağ da mənim doğma olan bir klubdur, amma hal-hazırda yəni Neftçinin şərəfini qoyuram. Yəni bu oyunda da Neftçi üçün yəni, əlindən nə gəlsə hər şey eləyəcəm.